Muğam şərq xalqlarına mənsub milli musiqi formasıdır. Muğam Azərbaycan musiqisinin əsasını təşkil edir. Azərbaycan musiqisinin 7 əsas muğamı var. Onlardan rast, şur, sergah, kərgah, bayatı şiraz, humayun. Muğam Azərbaycan klassik növlərindən biridir. Muğamın bir neçə növləri vardır. Onlardan biri də yeğahdır. Yeğah rastın ikinci adıdır. Ərəb dilində işlədir. Hal-hazırda türk dilində işlədilən doğru dürüst uyğun ilə uyğun gəlir. Zaharcıq qədim musiqi alimlərinin fikrincə göy gürültüsü ilə əlaqədardır. Məhz bu təbiət hadisəsi ilə bağlı olaraq yaranmışdır. Üzeyir Hacıbəyov Zaharcıq haqqında bildirmişdir ki, muğamın bu növü dinləyicilərində coşqunluq və ehtiras yaradır. Muğamın ikinci növlərindən biri adı da düqahdır. Düqah fars kəlməsidir. Mənası mövqe, məkan bildirir. İki vaxt deməkdir, məsələn, axşam və səhər. Səskər və hərqah, şöbə və muğam kimi heç bir mənbədə qeyd olunmuyor. Lakin Əfrasiyyə Bədalbəylinin muğam lüğəti kitabında səskər səs sırasının 6-cı, hərqah isə 7-ci səsi kimi qeyd olunmuşdur. Muğamın 3-cü növlərindən biri də səqahdır. Səqah mövqə, məkan, vəziyyət deməkdir. Forma itibarilə 3-böyük hissədən ibarətdir. Zambul, hissar, müxalifdən ibarətdir. Pəncəh rast muğamının zil nöqtəsidir. Bu hissənin ahəngi çox mürəkkəb və qəlizdir. Pəncəh haqqında qədim fransız alimi Jean Turing özünün İran musiqisinin ənənələri və mənşəyi kitabı haqqında qeyd etmişdir. Şur muğamı nə türk, nə ərəb orta əsrlərində təsadüf edilmir. Şur muğamının ikinci adıdır. Şur İran Azərbaycanların dəstgahlarından biridir. Şur muğamının əsasını nəvah muğamı təşkil edir. Bayatı Şiraz müstəqil muğam növü olaraq 19-cu əsrin əvvəllərində meydana gəlmişdir. Əvvəllər isə Bayatı Şiraz, Bayatı İsfahan adı altında mövcud olmuşdur. Qədim şərq musiqisində Bayatı İsfahan, İsfahan adı altında yaranaraq 12 əsas muğam növlərindən biri olmuşdur. Bayatı İsfahan, Bayatı muğamın hal-hazırda mühüm növlərindəndir.